Sabah güclü külək olacaq. Səs TV xəbər verir ki, bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin yanında Milli Hidrometeorologiya Xidməti sarı xəbərdarlıq elan edib. Bildirilib ki, küləyin sürəti 13.9-20.7 mm/s, yəni 7-8 bal gücündə olacaq. Bu cür külək ictimai təhlükəsizliyə, yaşayış sahələrinə və əmlaka ziyan üçün orta risk təşkil edir. Qeyd edək ki, küləkli hava şəraiti ilə bağlı rəng xəbərdarlıq sistemi bugündən Meteo AS saytı vasitəsilə əhaliyə çatdırılır.